Azərbaycanda narkotik vasitələrin satışını təşkil edən İran vətəndaşının rəhbərliyi etdiyi cinayətkar dəstə üzvləri yaxalanıb. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin məlumatı əsasında keçirdiyi əməliyyatda qruplaşmanın rəhbəri İranlı Omid Karimi və ondan 51 olan Asif Beliyev paytaxtda saxlanılıblar. Axtarış zamanı onların üzərindən və yaşadıqları evdən 2 kilograma yaxın tiryək, marixuana və elektron tərəzi tapılıb. Daha sonra dəstənin digər üzvləri Rufan Azəri, Mikail Rızayev, İlqar Yunusov, Nahid Abbasov, Xəqani Əzizli, Şəmistan Teymurov, Yunus Muxtarov və Məhəmməd Həsənov tutulublar. Bu şəxslərdən isə ümumilikdə 9 kilograma yaxın heroin, metamfetamin, tiryək, psixotrop tərkibli dərmanlar və digər maddi sübutlar götürülüb. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılır. Adları sadalanan şəxslər barəsində həbs qəti imkan tədbirləri seçilib. Onların daxil olduqları narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində polis əməkdaşları əməliyyat keçirir.